İtkilər, hörmətli dəyərli tamaşaçılarımız Avropa Yenidən Qurma və İnkişaf Bankını aldadıblar. Yəni dələduzluq eləyiblər. Bizimkilər dünyada tanınmış bir bankdır və bunlar çox böyük, necə deyərlər, bir ilin bankı deyil, yəni təcrübəsiz olsun. Siz təsəvvür edin ki, bizimkilər onu necə aldadıblar. Mən o xəbəri oxumaq istəyirəm. Deməli, Avropa Bankından saxta sənədlərlə kredit götürən vəzifəli şəxslərə cinayət işi başlanılıb. Avropa Yenidən Qurma və İnkişaf Bankının Azərbaycanda olan nümayəndəliyindən saxta sənədlərlə kredit götürən vəzifəli şəxslərə cinayət işi başlanılıb. Bu barədə Baş Prokurorluğun mətbuat xidmətindən məlumat verilib. Bildirilib ki, banka saxta sənədlər təqdim edilməklə həmin bankdan külli miqdarda kredit götürülməsi barədə daxil olan məlumatlar əsasında Baş Prokuror yanında Korrupsiya Qarşı Mübarizə Baş İdarəsində araşdırma aparılıb. Aparılan araşdırma zamanı H&M Agro, MMC Gemza Group, MMC PKF Audit Azərbaycan MMC-nin vəzifəli şəxsləri tərəfindən Avropa Yenidən Qurma və İnkişaf Bankı tərəfindən kredit ayrılması üçün zəruri olan maliyyə və təsərrüfat sənədlərinin saxtalaşdırılmasına və qanunsuz olaraq kredit götürülməsinə əsaslı şübhələr müəyyən edilib. Fakta görə Cinayət Məcəlləsi müvafiq olaraq 195.2, 308.2, 320.1, 320.2. Bunlar hansı maddələrdir? Külli miqdarda ziyan vurmaqla qanunsuz kredit alma, kreditdən təyinatı üzrə istifadə etməmə, diqqət edin, çox xahiş edirəm, ağır nəticələrə səbəb olmaqla vəzifə səlahiyyətlərindən sui-istifadə, rəsmi sənədlərlə saxtalaşdırma və bilə-bilə saxta sənədlərdən istifadə etmə maddələri ilə cinayət işinin başlanaraq ibtidai istintaq aparılır. Çox maraqlıdır ki, bu Baş Prokurorluğun mətbuat xidməti bu cür məlumatları yayarkən həmin şəxslərin adlarını yaymırlar, paylaşmırlar. Niyə? Sual oluna bilər, düzdürmü? Onlar çox gözəl başa düşürlər ki, əgər onların adlarını verəcəklərsə, həmin adamların, burada kiçik adamlardan söhbət getmir Tamila xan, bu müəyyən vəzifə tutmuş adamlardan gedir söhbət. Həmin adamların adını paylaşarlarsa mətbuatda, ictimailəşdirərlərsə, bu onun qara piyarına işləyə bilər. Onu çox gözəl bilirlər və sabah da, tutaq ki, bu işi bağlamaq istəyirlər, çox sakit və rahat şəkildə bağlaya bilməyəcəklər, çünki ictimai bir sorğu olacaq ki, filan-filan adamları saxta sənədlər düzəldib, bankı aldadıb dövlət adına və siz onları nə üçün bu cür asanlıqla azadlığa bıraxdınız? Sual ola bilər, yarana bilər. Amma məsələn, bizim işimizdə Əvəz Zeynallı ilə bağlı İftahi İstintar da çox belə maraqlı bir nağıl quraşdırıbdı və o nağılı paylıb da öz paykavi mətbuatına və o mətbuatda bunu dönə-dönə təkrarlayırlar. Əvəz Zeynalı filan kəsdən filan qədər rüşvət alıb, heç nə yoxdur ortada. Yəni bunlar qara piyarı nə cür işlənilir, onu çox gözəl bilirlər, bilərəkdən eləyirlər. O zaman zəhmət çəkin, həmin bu adamların adını da çəkin və digər tərəfdən başqa bir məqam. Biz dəfələrlə eşitmişik ki, bu studiyada gəlib danışmışıq. İnsanlar da deyirlər ki, ümumiyyətlə, saxta şirkətlər açılır kimlərinsə adına və həmin saxta sənədlərlə, elə ona demək istəyirdim ki, saxta şirkətlərlə, onu sıradan sadə vətəndaşlarımız qeyri-mümkün eləsinlər. Hə, onların adına yazılırmı həmin MMC-lər? Bir də görsən ki, adam deyir ki, mənim adıma MMC açıblarmış, mənim heç xəbərim yoxdur da. Bəli, var, bəlkə də 4-5 şirkəti var, heç özün xəbəri yoxdur. Yəni, bir bankdan digər həmin o MMC-nin qara pulları, çirkli pulları yumaq üçündür. Həmin o adamın adı ilə MMC açırlar, hansısa bankdan həmin adamın adına və s. transfer eləyirlər və həmin adamın heç, ümumiyyətlə heç nə xəbəri yoxdur, çünki şirkət fəaliyyət göstərmir. Həmin o çirkli pulları həmin şirkətin adından özləri də çıxardırlar, özlərinə götürürlər. Sonra şirkət bağlanda təzədən yığılır. Verirsiniz, deyir ki, məsələn, kreditdən təyinatı üzrə istifadə etməmə. Biz dəfələrlə oxuyuruq Avropa İnkişaf və Yenidən Qurma və İnkişaf Bankından nə qədər biz vəsait qəbul edirik dövlət adına və onların hamısı hər bir vətəndaşımızın adına xarici borc kimi hesablanır. O zaman bu adamlar belə çıxır ki, həmin o şirkətləri yaradıblar, həmin o şirkətlər adına milyonlarla vəsait qəbul ediblər, adları da hadlanmır, fikir verirsiniz, mətbuatda yayılıb. Və bu adamlara da sabahları heç bir cəza tətbiq olunmayacaq. Yəni, burada bu məsələdə Azərbaycan büdcəsindən oğurlanmadığına görə
Əslində o deyir uşaqdakı fərasətə bax ki, hamını aldadıb. Amma burada ən çox qara piyarı gedən Avropa Yenidən Qurma və İnkişaf Bankıdır ki, görün təhlükəsizliyi hansı səviyyədədir ki, bunu təqdim edəcəklər ki. Sizə elə gəlir ki, məsələn, o baxımdan onlar təhlükəsizliyə diqqət eləmirlər, Tamil xanım. Yox, onlar edirlər təbii. Amma onların fəaliyyətini necə vermişsiniz bunu? Niyə vermişsiniz? Hansı səhvkarlığı görür? Söhbət nədən gedir? Söhbət nədən gedir? Həmin o məmurların hamısının əlində rəsmi möhürləri də var, rəsmi sənədləri də var. Rəsmi o qədər səhvkar var, alınır, bəli, düzəldirlər. Saxta möhür sənədlər çox rahatdır. Əslində saxta sənədlər bilirsiniz nə üçün deyirlər? Siz neçə dəfə görmüsünüz, şahid olmuşsunuz ki, bir yeni tikili tikirlər. Məsələn, bu MMC bir qrup vətəndaşdan pulu alır ki, bəli. Biz həmin MMC onu hətta onu təqdim edirlər. O gəlib çatanda müəyyən mərhələyə artıq işlər hazırdır. MMC-nin adını dəyişirlər. Bəli. Həmin adamlar qalır əlləri boyunlarında silinir. Bəli. Bunu adi sıradan vətəndaş eləyərmi? Təbii ki, eləyə bilməz. Budur da, məsələ deyil. Budur. Və həmin o MMC-nin adı ilə söhbət də burada ondan gedir. Saxta, saxtalaşdırılmış. Əslində saxtalaşdırılmış burada bir şey yoxdur. Həmin o birinci MMC-ni yaradan adamlarla ikincini yaradan eynidir. Yəni, sadəcə adını dəyişməklə iz itirməyə çalışırlar. Avropa İnkişaf Bankına da gətirib verilən sənədlərin hamısı qanunidir. Bəli. Yəni, qanuni şəkildə, amma sabahları həm də o ki, təzədən şirkət ləğv olunur. Bəli, şirkət ləğv olunur, o ulik şey, demək, şübhələr iz itirirlər. İz itirirlər. Və bu Avropa Bankının ağlına gəlmir ki, tutaq ki də, nə bilim, nə qədər maliyyə vəsaiti olan, nə qədər, nə bilim, geniş imkanlara malik bir MMC dursun, adını dəyişsin və izi itirsin. Bunun ağlına gəlir. Yəni, başbakan olub da buna bağlı cinayət açıb, kiminsə üzərinə qoyacaqlar və yaxud da ki, onların içərisindən kiminsə birini götürəcəklər, sadəcə olaraq adı keçəcək, deyəcək, hə, mən götürmüşəm və onda da hansı məmur götürmüşsə, hansı şirkət götürmüşsə, kiməsə hansı məmura bağlı olan şirkət götürmüşsə, o da sakitcə yenə də gedib oturacaq yerində, özlərini razılaşdırılmış tutduqları həbs etdiklər birinə cəza çəkəcək. Amma ona görə mən deyirəm ki, yəni çünki bunu eləyən sadə vətəndaş deyil. İnkişaf Bankının burada nüfuzluğu bir şey yoxdur. Bizdə artıq peşəkar dələduzlar. Onlar bunu yaymayacaq. Bəli, peşəkardılar, çox peşəkardılar. Onların o düzəltdiyi sənədlər, onların nə bilim... Əslində peşəkar rəsmi olaraq düzəldilmiş sənədlərdir təbii bəli, ki. Bəli, rəsmi təbii, sonra da silir adını dəyişir, ortaya saxtakarlıq çıxır. Özləri də həbsə aldıqları adamda razılaşdırılmış şəkildə həbsə aldıqları insan olur. Vəssalam. Çünki bunu sıravi vətəndaşın üstünə yıxmaq olmaz. Mümkün deyil bu. Heç bir şey olmayan sıravi vətəndaşın adına nəyi yıxacaqlar ki? Nəyi deyəcəklər ki? Və sonra da deyirik ki, nə üçün bizə qara piyardır, filan kəslər, nə bilim, səhv eləyir, bizə qarşı münasibət başqa cürdür. Bugün bir məlumat da elə sizlə müzakirə elədik ki, Reuters agentliyi məlumat verib ki, deməli, təxminən, bəli, Putin və rəisidən başqa avtokratik dövlətlər sayılan Belarus, Myanmar, Suriya, Əfqanistan və Venezuela liderləri Böyük Britaniyanın dəvət deməli, bəli, tac qoyma mərasiminə. Charles'ın tac qoyma mərasiminə dəvət olunmayıblar. Amma haqlıdır ki, Şimali Koreya olub, Nikaragua olub. Və mən üçün çox maraqlıdır ki, Azərbaycan da bu mərasimə dəvət olunub, yoxsa yox, mən bilmirəm. Dəvət olunmayanlar yəni, sırasında yoxdursa demək olunub. Dəvət tədbirə mayın 6-sı keçiriləcək də tac qoyma mərasimi. Tədbirə dəvət olunmayanlar sırasında Rusiya, Belarusiya, Əfqanistan, Suriya. Yəni mənə elə gəlir ki, bu siyahı tam deyil. Yəni ola bilər ki, siyahı tam olan bir siyahı olsun. Mən bir neçə yerdən araşdırma etdim. Azərbaycan, yəni dəvət olunmayanlar siyahısına yox idi. Yox, Azərbaycan İngiltərənə münasibətləri, yəni hər birimizə bəllidir. Bu bizə həqiqətən də nə bilim, mən demirəm ki, orada olduğun, olmadığın böyük bir nə bilim, amma ən azından dünya tədbiridir də. Yəni bunu mütləq şəkildə bu bizim üçün çox önəmli. Əslində bu bizim üçün çox önəmlidir. Bəli, bizim üçün çox önəmlidir. Yəni onlar üçün detaldır. Detaldır və heç bəlkə də iştirak eləməsək belə hiss eləməzlər ki, biz gəldik yoxsa yox. Amma hər bir halda dövlət olaraq çox önəmlidir. Yəni bunun özü